Əmim salam yoldaşlar. Bu gün bir Java-da vacib mövzulardan biri olan ee equals və hashcode metodları barəsində danışacağıq. Gən yəni, vaxt itirmədən sürətli şəkildə başlayaq. Deməli biz bu topicdə nədən danışacağıq? İlk öncə equals metodu nədir və prinsipləri nələrdir, kontraktları nələrdir onlar haqqında danışacağıq. İkinci olaraq hashcode-a Ə, giriş eləməmişdən qabaq hash mapi daxil olaraq daxilə necə işlədir ona baxacağıq. Çünki hash mapi bilmədən daxildə ə, bucket filan anlayışını bilmədən, initial capacity, load factor anlayışını bilmədən hash kodu başa düşmək bir az çətindir. Buna da baxandan sonra son olaraq hash code metoduna baxacağıq. Necə işləyir? Biz onu implement eləməsək necə olar? Necə bir problem ortaya çıxar? Ə, hash hash code collisionları və digər deməli qaydalara baxacağıq. Deməli birinci ə, başlamaq istəyirəm equals metodundan. Ə, biz bundan əlavə olaraq bu topiqdə effektiv Java kitabından istifadə eləyəcəyik. Həqiqətən də əgər ə, təkcə equals və hash code metodunun metodlarını yox, yəni bu mövzunu yox Ümumiyyətlə Java-nı dərindən öyrənmək istəyirsə, şiddətlə recommend edə bilərəm sizə Effektiv Java kitabını. Deməli biz e, Java-da 2 dənə obyekti bir-birinə compare eləmək üçün, müqayisə eləmək üçün e, ya double equal, yəni 2 dənə bərabər operatorna istifadə edirik, ya da ki equals metodundan istifadə edirik. Əlbəttə ki, bunların fərqini yəqin ki, bilirsiniz, çünki bunun üstünə çox durm yazırıq. Yəni bizim əsas məqsədimiz equals və hash code öyrənmək. Yəni qısa olaraq danışsaq, burada da nümunədə göstərilibdi. double equal operator vasitəsi, vasitəsilə biz iki dənə obyektin sıfır referanslarını müqayisə edirik. equals metodu, equals metodu vasitəsilə isə biz iki dənə obyektin daxilindəki sıfır filləri, yəni ki, dəyərləri müqayisə ə belə deyə eləyir. O, effektiv Java, ə, deməli, kitabına qayıtsaq, burada item 10-dan biz başlayacağıq equal metodunu override eləməklə əlaqəli. Burdan biz aşağı düşsək, bizə ən vacib olan equal metodunun prinsipləri, kontraktları, hansı ki, burada 4 dənə ə əsas kontrakt yəni ki prinsip var, bir dənə də əlavə burada prinsip var. Bunlar mütləq şəkildə bilmək lazımdır. Bizdə deməli birinci prinsip reflexive prinsipdir. Reflexive prinsipində bizə deyir ki, obyekt özünə mütləq şəkildə bərabər olmalıdır. Bunu nümunə üzərindən necə ə, belə deyə göstərə bilərik? Ən sadə şəkildə string üzərindən izah eləsək, tutaq ki, bir dənə string var bizim aləmizdə. Məsələn, hello deyə bir dəyər var və mən deyirəm ki System.out.println s.equals s. Bu reflexive prinsipdir. Yəni ki, əslində bilirik ki, bu reference tipdir, arxada obyekt yaranır. Məsələn, reference yaranır. Yəni obyektə reference olur. Məsələn, 111 desə, bu özünə mütləq şəkildə bərabər olmalıdır. Əgər bu mən bunu run eləsəm, əlbəttə ki, mən true dəyərini döndürür. Bu bizim birinci prinsipimiz də reflexive prinsipdir. Deməli ikinci olaraq bizdə gəlir symmetric prinsipi. Symmetric prinsipində bizə deyək ki, nümunə üçün x və y referanslarımız var və onlar nol deyil. Bu zaman əgər x x.equals y bizə true verirsə, o zaman bunun tərsdə mütləq şəkildə bizə true verməlidir. Bu nə deyir? Məsələn deyirəm ki, burada bir dənə x var. Bunun bir dənə y versiyası var. Mən deyirəm ki, x.equals y, əgər bu məna true versə, mütləq şəkildə simmetrik qaydasına görə bunun əksi də doğru olmalıdır. Yəni y equals x şərti də doğru olmalıdır. Əgər bu ödənirsə, deməli bizim ikinci prinsipimiz də ödənir. Kənə baxaq. 2 iki versə ikinci prinsipimiz də ödənir. 3-cü transitiv qaydasıdır. Transitiv qaydasında bizə deyilir ki, nümunə üçün 3 üç dənə x, y və z referenslarımız var və bunlar nol deyil. Dərir bu zaman əgər x equals y true verirsə, həmçinin bununla bərabər y.equals z true verirsə, mütləq şəkildə x.equals z də bizə true verməlidir. Yəni bunu kod üzərindən izah edəsək, tutaq ki, bir dənə də bu qaydada z var. Əgər x y-ə bərabərdirsə, y z-ə bərabərdirsə, mütləq şəkildə. Deməli o deməkdir ki, x da z-ə bərabərdir. Deməli 3-cü də true verməlidir bizə. Gəlin baxaq. Görürsünüz ki, 3-cü prinsipimiz də ödəndi. 3-cü, daha doğrusu sonuncu, deməli 4-cü prinsipimiz də sadədir. Bu da consistent deməli prinsipidir. Tərcümə etsək tutarlılıq deməkdir. Burda nə deyir? birə cümlənin tərcümə çətin ola bilər, amma əslində sadədir. Bizə deyir ki, təsəvvür eləyək ki, 2 dənə reference var, x və y və bunlar 0 deyil. Və deyir ki, bu zaman deyir bu x e, equals y. Əgər bu metodu, yəni x-in y-nin bərabərliyini yoxlasaq, və bunun içindəki fieldlər, x-in və y-nin, yəni obyektlərin içindəki fieldlər dəyişdirilmədi, dəyişdirilmədi müddətcə x.equals mütləq şəkildə ya true verməlidir ya da false verməlidir. Yəni başqa bir şey burada ola bilməz. Consistent qaydasında da bundur. Son olaraq isə bizdə deyir ki, ə, hər hansı bir non null x obyektini nullla müqayisə elədikdə, yəni equals null yazdıqda mütləq şəkildə bu bizə false verməlidir. Bu da əlavə olaraq bizim əsas prinsiplərimizdən biridir. Onu da qeyd eləyək ki, ə, Yəni equals metodunu override eləmək mütləq şəkildə bizdən tələb olunmur. Yəni bu, əgər biz equals metodunu override eləməsə, bizim üçün çox böyük problem deyil. Amma equals metodunu override elayıb hashcode metodunu override eləməsə, bax bu bizim üçün böyük problemdir. İndi hashcode-a gələndə onu izah eləyəcəm. Əvvəlcə gəlin equals-u praktika olaraq yenə də deməli tətbiq eləyək. Hal-hazırda biz string üzərindən yoxladıq və biz təsəvvür eləyək ki, bir dənə employee klassımız var və bu employee klassının içində 2 dənə dəyişən var, name və salary adında, bunun dolu konstruktoru, to string metodu və equals metodu override olunmayıb. Gəlin belə təsəvvür eləyək. Gəlin bunu aldıq belə forma da təsəvvür eləyək ki, nə hashcode, nə də equals metodu override olunmayıb. E, gəlin deməli employee klassından obyekt yaradaq və bunun konstruktorunu mütləq şəkildə doldurmaq lazımdır. Məsələn, deyirəm ki bu şəkildə doldurduq və ikinci bir obyekti yaradıram. Bu da employee obyekti olacaq. Am bundan fərqi də bu və bunun dataları da, yəni filləri də eynidir. Hal-hazırda bu obyektlərin içindəki dəyərlər eynidir. Hüseyn, Hüseyn, 500, 500. İndi gəlin bunları müqayisə eləyək görək bu bizə nə verməlidir. Bu bizə təbi əhvalı normalda biz burdan true cavabı gözləyirik. Gəlin görək bu bizə true cavabı verir yoxsa false cavabı verir. Bunu istifadə print eləndə yazmaq var lazımdı. Əgər isə biz true gözlədiyimiz yerdə false ə, cavabı çıxdı. Və bunun false çıxma çıxmasının ə, səbəbi biz burada Employee klassında gəlib equals metodunu override eləməmişik. Çünki burada equals metodunu override eləməmişik. Bunu override etmək üçün istəsəz ə, alt insertu basarsınız, istəsəz də generate-dən equals hash kodu basıb bunu belə override eləyə bilərsiniz. İndi gəlin bunu biz uncomment eləyək, görək burada nə baş verir. Burada da eyni şəkildə bütün prinsiplər ödənilir. Bəyax Equal metodunun prinsiplərindən danışdıq, orada falan hamısı ödənilir. Birinci burada reflexive prinsipini yoxlayıb, məsəl üçün, burada yoxlayıb ki, göndərilən obyekt özünə bərabərdimi? Bu zaman true verir. Məsəl üçün burada sırf 2 dənə obyektin fitlərini müqayisə eləyir o biri bu birinə bərabərdimi? Məsələn, burda bu şəkildə yoxluyur. Məsələn, burada, burada da bütün prinsiplər ödənilir. Yəni biz əgər bunu equals override eləməsək, bu gedir default olaraq object klassının equals metodunu çağırır. Ona görə də bizə nəçə false verir. Biz sırf equals metodunu gəlib öz klassımıza uyğun override eləməliyik və o 2 dənə obyekti müqayisə edərkən sırf o fieldləri müqayisə etməlidir. Hal-hazırda biz equals override elədik, amma fikir verin yenə də hash code override eləməmişik. Gəlib bu dəfə run eləyirəm. Gördünüz ki, bu dəfə normal olaraq true çıxdı. İndi sual yara na bilər ki, bəs bir az öncə biz string yaratmışdıq 2 dənə. Stringdə bəs override yəni equals-u yazmadıq da, o necə avtomatik getdi? Düz çıxdı cavab, true və yaxud false verdi. Və bunun səbəbi, məsəl üçün gəlin belə bir şey yazaq. Bunun səbəbi string klassı onsuz da ə avtomatik olaraq bunu məsəl üçün yazım buna fikir verməyin. Avtomatik olaraq zaten equals metodunu override eliyib. Fikir verin, burada da bütün prinsiplər ödənibdi, yəni iki dənə stringin bir-birinə bərabər olub olmadığını yoxdur value-larına görə. Ona görə də bizim yəni, string immutable klassı, yəni avtomatik olaraq gəlib override elədiyinə görə equals metodunu biz ondan rahat istifadə eləyə bilərik. Am öz yazdığımız custom class-larda avtomatik olaraq default olaraq override olunmuyor. Biz məcburi şəkildə onu gəlib override etməliyik. Deməli yolaşdıqlar davam eləyək. Bir sonrakı demə chapter-ımız hash code metodu barəsindədir. Əlbəttə ki, biz hash code-a başlamamışdandan əvvəl sırf hash code nə demək idi? Gəlin ona baxaq. Hash code da object class-ın default olaraq içindən gəlir və Ə, obyektin belə deyək hash kodunu qaytarır bizə. Burada da yazılıb ki, gördüyünüz kimi hash kod bir dənə unik koddur JVM tərəfindən runtime-da generate olunur obyekt yaradılarkən. Yəni hash kod bundan ibarətdir. Hash kod unik olmalıdır. Hash kodun deməli tərifini verəndən sonra biz mütləq şəkildə hashmap-in işləmə prinsipi barəsində məlumatlı olmalıyıq. Yəni əslində hashmap internal olaraq internal olaraq necə işləyir, onu bilmək lazımdır. Deməli, gəlin başqa yolalaşdıq. Hashmap və bucket ə, belə deyə və nodlar ə, hissəsi ilə işləyir. Gəlin görək ümumiyyətçə node nə deməkdir? yoldaşlar, HashMap-də node anlayışı var və biz bu yəni bunu böydə bilsək OK, bu nodun daxilində 4 dənə belə deyək də əsas ə, element olur. Əslində 3 dənə olur. Birinci obyektin hash olur, yəni hash kodu olur nodun içində. Hər bir obyektin hash olur. İkinci olaraq key olur çünki biz də bilirik ki hashmap key value prinsipindən işləyir. Key olur, üçüncü olaraq keyin value-su olur və dördüncü olaraq da next element, yəni sonrakı elementin göstərən, link eləyən bir belədi yəni element olur. Okay, deməli hashmap bucket anlayışından işləyir. Burada da yazılıb gördüyünüz kimi hashmapdə bucketların kapasitəsi, yəni ki, initial kapasitasisi 16-dır. Yəni fikir versə burdan 0-dan 15-lə daxil olmaqla 16-ya qədər bucket-lar var, yəni 16 dənədir. E, əgər deyir bu elementlər e, sayı artsa, o zaman load factor tərəfindən 75% e, belə deyək, kapasitas artırılacaq. Bu da təxminən 0.75 qədər. Deməkdir, bucket-ların sayı artacaq. Yəni default olaraq HashMap-də bucket-ların sayı 16 ədəd olur. Yoldaşlar, HashMap-də deməli biz elementi ə, put edərkən ə, bu müxtəlif mərhələlərdən keçirik. Yəni biz kodu yazarkən belə deyək də, yəni çox sadə şəkildə HashMap yaradıb put eləyirik, yəni, amma əslində orada arxa planda o necə put olunur, bucket-a gedib necə düşür, bunu bilmək lazımdır. Deməli gəlin e, baxaq. Burada məsələn bir dənə scores adında bir dənə map yaradı və ona put eliyibdi həmin mapə string, yəni key-ni və value-sunu. Və hər dəfə put eliyəndən sonra e, məsəl üçün Blake-a yox, gəlin Clark-a baxaq birinci. Burada məsəl üçün key eliyibdi. Burda gəlib Clarkdan qabaq King idi əlbəttə. Bu animation idi ya burda görsənmir. Ən birinci gəlib bunun yuxarısına King var idi. Kingi gəlibdi burda elə bil ki put eləmək istirib. Yəni onu kod üzərindən biz də burda parallel olaraq gedək və yazaq. Deyirəm ki bir dənə məfhum var mənim və bunun keyi var. Key olaraq deyirəm ki string və integer saxlayacağıq. Və buna da scores eyni adda yaradaq. new hash map deyirəm və bu scorsa put edirəm. Burda nə yaradıbdı? Ə, e, məsələn king və user. Bu formada put eləməyə çalışır. Biz burada put eləyən zaman nə baş verir? Bu müxtəlif mərhələlərdən keçir. Birincisi biz put eləyən zaman fikirləşirəm burada key var, value var. Birinci bu obyektin Ə, yəni ki bu kingin, king bizdə ki hal-hazırda kingdir. Kingin gəlir həcmi hesablanır. Bu arxa planda Cavanın özü bunu eləyir, yəni bunu bizmə eləməyimizə ehtiyac yoxdur. Məsələn bunun həcmini hesablayıb hal-hazırda məsələn 2.306.996. Məsəl üçün deyək ki bunun həcmi budur. Bunun həcmini hesablayandan sonra yoldaşlar bunun indeksi hesablanır. İndeksi necə hesablanır? n-1 n dediyik ki default olaraq 16 idi. 16-1 15 və bit faiz operator vasitəsilə ə, həşi ilə burada əməliyyat gedir. Yəni bununla əslində 2.306.996 ilə 15 arasında burada əməliyyat gedir və burdan bir indeks alınır. Məsəl üçün deyək ki burada 4 indeks alınıb. Burdakı indeksə görə, burdakı indeksə görə bizdim belə deyək də bu ə, kiymiz və vəliyumuz avtomatik olaraq gedir, düşür həmin indeksə. Məsələn, burada indeks 4 alındığına görə bizim elementimiz gedib düşəcək e, belə deyək, 4-cü indeksə 0 1 2 3 4 bura gedib düşəcək. Bu qaydadır. Burada da sonrakı slaytta -da, da görə bilərik bunu. Əlavə olundandan sonra biz də deyək burada gəlib 4-cü indeksə düşür. Fikir versə burada 4-cü indeksə gəlib düşübdür. Biz burdan əgər baxsaq, ə, deməli burada king var, yəni ki key var. h hash var, hash kodu var, value-su var və null var. Burdakı null next-i göstərir. Bu next nədir? Mən bayaq orada bir az öncə ə, burada göstərmişdim. Biz dedik ki, nodlardan ibarətdir. Hər bir bucket-in içindəki belə deyək, ə, nodlar 4 dənə elementdən ibarətdir. Hash, key, value next. Burada da fikir versə görərik ki, hash key value və next. Hal-hazırda bunun next elementi olmadığına görə 0-dur. Bunun next elementi necə ola bilər? Tutaq ki, deyirəm, biz hal-hazırda burada King deyə bir ə, element put elədik. Sabahsı gün yeni bir put eləyə bilər. Məsələn, orada Clark eliyibdi, burada da 200 eliyibdi. Burada işə gətirə bilər ki, ə bunların indeksləri, yəni bu bayaq 4 idi da, bunun indeksi hesablandı, məsələn, deyək ki, 4 oldu. Bu gün sabah bunun indeksi də gəlib 4 ola bilər. Bu zaman nə baş verəcək? Bu zaman bu da gəlib 4-cü indeksə oturacaq, amma bunun yerinə nulun əvəzinə gəlin onu burada, deməli, göstərək. Nulun next-inə gəlib sonrakı bu oturacaq. Burada gəl məlumatlar yazaq ya deməli king. Orada deməli king idi, yüzük idi, sonra belə bir hash kodu var idi məsəl üçün və next-i var idi. Bunlar bir-birinə link olunur və əslində eyni indeksdə olmuş olur. Məsələn, hal-hazırda bu 3 yazmışam, amma əslində bu 4-də idi. Bunu necə edə bilərik? belə eləyə bilər yəni də yoxsa. Nə belə bir şey olur. Yəni əgər eyni indeksə malik 2 dənə elementi varsa, o zaman ən son daxil elədiyimiz gedir ondan əvvəlkinin, yəni previous elementin next-inə düşür. Deməli yola düşür. Buna da baxdıqdan sonra hash koda, deməli effektiv cav kitabından hash koda davam eləyək. Deməli burada ilk cümlədəcə yazıb ki, siz mütləq şəkildə əgər equals override eləmişsinizsə, mütləq şəkildə siz hash kodu da override eləməlisiniz. İndi bunun səbəbinə bir azdan baxacağıq. Burada hash kodun 3 dənə əsas qaydası var, qızıl qaydası contract deyirlər buna. Hash code contract. Bunları mütləq şəkildə bilmək lazımdır. Okay, birinci də birinci contractda bizə ə e, belə deyək də. Deyir ki, əgər 2 dənə e, obyekti equals equals metodu vasitəsi ilə bir-birinə bərabər eləyəndə, yəni bərabərliyini yoxlayanda, e, bu həmin 2 dənə obyektin fieldləri dəyişmirsə, onların hash kodları da konstant olaraq qalacaq. Yəni biz obyekt üzərində, obyektin fieldləri üzərində hər hansı bir dəyişiklik edəməmişiksə, o zaman Bu dalbadal hash code metodunu neçə dəfə çağırsaq, dalbadal run eləsək, yenə də hash code e, eyni belə deyək də, eyni nəticəni verməlidir. Yəni eyni hash kodu verməlidir bizə. Bu birinci qaydadır. İkinci qayda ən çox istifadə olunan belə deyən vacib qaydalardan biridir. İkinci qaydada deyir ki, əgər 2 dənə obyekt equals metoduna görə bir-birinə bərabərdirsə, bu zaman Bunların hash kodu da mütləq şəkildə bir-birinə bərabər olmalıdır. Məs bu ikinci qaydaya görə deyirlər ki, equals metodunu mütləq şəkildə, daha doğrusu equals metodunu override edirsinizsə, siz mütləq şəkildə də hash code metodunu override etməlisiniz. İkinci qayda bir də deyirəm. Deyir ki, əgər iki dənə obyekt equals metoduna görə bir-birinə bərabərdirsə, mütləq şəkildə onların hash kodu da bir-birinə bərabər olmalıdır. Hash kod da bir-birinə bərabər olması üçün biz hash code metodunu override etməliyik. Okay. Üçüncü qaydada isə bunun nisbətən tərsinə deməyə çalışıb, inkar eləməyə çalışıb. Deyir, əgər iki dənə obyekt equals metoduna görə bir-birinə bərabər deyilsə, bu zaman deyir JVM, yəni Java, bu iki dənə obyekt obyekt üzərindən fərqli hash code-da generate etməyə məcbur deyil. Yəni çünki çox adamda belə bir yanlış bir təsəvvür var. Əgər obyektlər bir-birinə equaldursa, bərabər deyilsə, mütləq şəkildə onların hash kodları fərqli olmalıdır. Yəni belə bir şey yoxdur. Obyektlər fərqli olub onların hash kodları dəyin ola bilər. E, yəni bunda bilmək lazımdır. E, sonuncu cümlədə də e, deməli bizə deyir ki, developer bilməlidir ki, bərabər olmayan obyektlər üçün e, fərqli hash kodlar belə deyə, generate eləmək hash table-ın performansına müsbət təsir göstərir. Yəni onun performansını improve edir. Sonuncu qaydamızda da biz də bunu deyirik. Yəni indi bu hash qoları bir dənə nümunə yazaq. Eyni şəkildə bir dənə deyirəm map var, amma mən bura string yox, bura bir obyekt qoy. Obyekt qoyacağam employee və ə, burada məsəl üçün string deyə və bunu silirəm. Burada map deyək. Və deyirəm ki, map.put bir dənə obyekt qoyuram, deyirəm new employee və burdan salary-ni qoyaq. Və burdan da ə, biz string tipində nəsə qeyd etməliyik. Məsələn, first deyə bir şey yazaq. Məsələn, birinci xici kimi bir şey. Ə, bunu put eləndən sonra biz gəlin system out print ln-də bu map-i get, get eləməyə çalışaq və biz bilirik ki, bu key-dir. Key-ə görə value-nu qaytarmalıdır. Biz bu key-i bura yazaq. Və baxaq görək biz burada hash kodu eləmişikmi? Xeyr, fikir versə hash kod over ride -right eləməmişik, amma equal olsa eləmişik. Biz normalda get eləyəndə, get eləyəndə bizə nə verməlidir? Bizə the first verməlidir, düz deyil? Gəlin run eləyək görək bu bizə the first-ni verir. Ki, vəsif bu bizə the first cavabını vermədi. Yəni biz bu cavabı gözləyirdik normalda, amma bizə null verdi. Bunu da bir az öncə e, slaytta -da, da izah elədim. Burda put prosesi birinci necə gedirdi? Birinci bu keyin, yəni bu obyektin belə də key hal-hazırda bizdə obyektdir. Biz 2 olaraq bilirik ki, obyekt də göndərə bilər. Bu obyektdən həş h hesablanır. Həş hesablanına görə, həşinə görə onun indeksi hesablanır. Məsəl üçün, deyək ki, bu getdi düşdü 3-cü indekse. Düz deyil. Məsələn, təsəvvür eləyək ki, bu gəldi düşdü bura. Sonra mən bunu get eləmək istəyəndə, mən bu ə, hash kod metodunu override eləməmişəm deyə. Görəndə hash kod metodunu override eləməmişəm deyə. Bu gedib get eləyəndə onun həşini e, hesablayıb bucket-ın içindən uyğun indeksin içindən onu tapa bilmir. Ona görə də biz mütləq şəkildə burda gəlib hash kodu override eləməliyik ki override eləməliyik. Ki, biz get eləyəndə elementi o gəlsin bu obyektin hashinə hesablasın. Override elədiyimizə görə normal olaraq hesablayacaq və normal olaraq bucket-in içindən, uyğun indeksin içindən gəlib bizim nodumuzu tapacaq. Yəni ki, elementimizi tapacaq. Fikir verin, indi mən override eləmişəm və run edirəm. Görək bizə nəticə olaraq nə verəcək. Kifayətse bu dəfə normal olaraq e, kodumuz işlədi. First cavabını aldı. Bir də təkrarlayıram. Biz burada hash code metodunu override eləməyəndə, burada əslində biz bu obyekti, bu obyekti 2 dəfə istifadə etmiş oluruq. Burada put prosesi gedir, burada da get prosesi gedir. Əgər biz hash code e, metodunu override eləməsək, bir dəfə put eləyəndə, bir dəfə get eləyəndə bu hər e, bu, obyektlər faktiki eyni obyektdir. Biz hash code override eləməyəndə bunlar üçün runtime-da fərqli-fərqli hash kodlar generate olunacaq. Iı, fərqli fərqli hash kodlar generate olunduğuna görə təbii olaraq biz bunu get eləyəndə gedə başqa həşə tapıb bu elementi bizə yəni tapa bilməyəcək bunu nol verəcək. Amma ki biz bunu gəlib override eləyəndə bu gedir. Bunun üçün bir dənə hash kodunu hesablayır, onu backda otuzdurur bunodu və biz get eləyəndə normal olaraq bu e nab görük bu e obyektidir. Elə bunun həşini götürür indexnə əsasən görürük ki, həmin indeksdə gör gəlir gör 3-cü indeksdə mənim eyni hash-dir. Onsuz da bir dənə obyektim var. Bir dənə elementim var. Gəlir uyğun olaraq onun keyinə baxıb və hash-inə baxıb bizə onun nəticəsini verir. İndi yoldaşlar, burada deməli hash kodun override etməyin müxtəlif üsulları var. Bu yaxşı yollardan biridir. Amma ki bundan başqa da bəzi ə, override proseslər var. Məsələn, üçün objects deyə hash deyə bir şey var. Onun içinə məsəl üçün field-ları atıb o cürə də hash olur. Amma ki performansa biraz təsir göstərə bilər. Bu qayda da hash var. Ən çox bu alqoritmdən istifadə olunur. Fərqli e, hashing alqoritmləri də var. İndi gəlin biz baxaq burada e, görə fərqli bir implementasiya eləyək. Görək bu zaman nə baş verəcək. Deyirəm ki override public int hash code metodunu override edirəm. Və bu zaman mən return edirəm, məsəl üçün 1 return edirəm. Siz dədirsiz ki, şey yaza bilər 30 da, 40 da, 42 də. Mən prosta 1 yazdım. Burada 1 return eləyəndə, yəni bu əslində kontraktda hash kodun kontraktlarına zidd deyil. Yəni belə bir yazılış ola bilər. Biz bununla kontraktın heç bir qaydasını pozmuruq. E, niyə pozmuruq? Çünki biz demişdik ki equals bir-birinə equals obyektlərin hash e, kodu eynidir. Bu da bütün obyektlər üçün eyni hash kodudur, yəni biri return eləyəcək. Amma bu yazılış qətiyən istifadə olunmamalıdır. Çünki bu sadəcə bərabər, yəni equals olan obyektlər üçün deyil, bütün obyektlər üçün eyni hash kodu return eləyəcək. Ona görə də belə bir yazılış e, belə deyək olmasın. Belə bir yazılışdan istifadə eləməyin. Və bu searching time-a da e, təsir eləyir. Java 8-ə qədər deməli e, burdan da slaytdan göstərə bilərik. Java 8-də deməli yeni bir özəllik gəldi. Əvvəl ə paketlan içindən deməli nodları axtaranda linked list ilə axtarılırdı. Yəni Java 8-ə qədər performans O(n) idi. Biz bilirik ki, ən sürətli O(1), sonra O(log n), sonra O(n) bu formada big O notation-lar gəlir. Java 8-ə kimi O(n) idi, amma Java 8-dən sonra artıq linked list-dən keç ə, keçdi. Belə bir improvement oldu. Binary binary searching tree alqoritminə keçdi və bu da bizə O(n)dən O(log n)-ə sürətləndirdi bizim belə deyək axtarışımız. Yəni burada da yazılıb ki the search time, yəni də əsasalda bizim axtarış vaxtımız, time compleximiz O(log n) olacaq. Yoldaşlar izlədiyiniz üçün təşəkkür edirəm. Gələn dərsdə görüşənədək, hələlik.